Azərbaycan xalqı, hər kəs bu videonu paylaşsın. Az öncə mənə Vidadi İskəndərlinin öldürülməsi planı ilə bağlı bir məlumat daxil olub. Əslində oxudum və məntiqə uyğun gəlir. Çünki eyni hadisə həqiqətən, belə deyim, mənim də başıma gələndə olmuşdu. Məlumatı verim, özünüz də görəcəksiniz ki, həqiqətən də məntiqlidir. Məntiqi sizə deyəcəm nədir? Məsələn, deyir ki, Vidadini öldürənlər deyir, 6 nəfər olubdur. Vidadi İskəndərlini öldürmək üçün gələnlər 6 nəfər olub. Biri polis idarəsinin yanında olub, köhnə maşında, oradan baxırmışlar ki, polis idarədən sürətlə çıxacaqlarsa, polis idarəsi, polislə sürətlə çıxacaqsa, əməliyyat təxirə salınacaqmış. Plana baxın, ha. Amma polislər hadisədən sonra gəliblər. Bəli, polislər təbii ki, hadisədən sonra gəliblər. İki adam isə ayrı-ayrı maşınlarda, yollarda dayanıblar. Vidadini öldürənlər maska taxıblar. Bəli, əllərində əlcə olub, bəli. Və buna görə də heç zaman deyir, iz bilinmir, bilinməyəcək. Onu öldürənlərin yarısı deyir, İsveçriyə, yarısı Almaniyaya qaçıbdır. İndi Almaniyada deyir, on minlərlə Ukraynadan kriminal banditlər, azərbaycanlılar gəlib. Məsələn, onlarda məsələn Vaha Bakinski, Rufo Gəncinskin adamları falan filan. Onlar deyir, pula görə hər şey eləyərlər. Yəqin ki, serial kimi bu olacaq qətillər. Hamıya sırası. Məntiq nədir, dostlar? Məntiq bəli, məntiqli orasındadır ki, 3 nəfər demək, evə əgər daxil olursa, təbii ki, bunu qıraqdan, kənardan gözətləyənlər də var. Bu elə belə bir şey deyil. Bu ciddi bir cinayət hadisəsidir. Yəni, 3 nəfər gəldi, girdi, öldürdü, qaçdı, getdi, söhbət olanməz. Təbii ki, məsələn, mən də döyməyə gələn şəxslər 3 nəfər idi, amma qıraqdan maşının yanında duran bir nəfər lap, belə deyim, lap kənarda durmuşdu. Mən onu sonradan görmüşdüm. Hansı ki, planlı şəkildə bu şey olur. Başa düşürsünüz. Əslində, məntiqdir, 6 nəfər Vidadinin öldürməsində 6 nəfər iştirak edib. İndi Fransa polisi bu məsələni yəqin ki, kameraları, müşahidə kameralarına baxacaq, araşdıracaqlar, şübhəli şəxslər, kameraya düşən şübhəli şəxslər, şübhəli maşınlar, hamısı bunlar yəqin ki, baxılacaq. Siz isə Azərbaycan xalqı, sizə buradan çağırış eləm ki, bu cinayət hadisəsini örtbasır eləmək olmaz, unutmaq olmaz və buradan eləcə də bütün blogerlərə səslənim. Bu cinayət hadisəsini unutturmağa imkan verməməliyik. Var gücümüzlə, əlimiz hara çatır? Beynəlxalq səviyyədə. İlham Əliyevin bu cinayətini biz nə etməliyik? Hamısını bütün dünyaya çatdırmalıyıq. İndi bu kriminalistlərin işidir. Bunu Rusiyanın FSB-si, hansı ki Bakıya gəlmişdi, burada da şübhəli məqamları var. Və yaxud da ki, kriminal avtoritetlərin əlinlə eləyiblər. Amma ortada fakt budur ki, böyük bir İlham Əliyev böyük bir cinayətə əl atıbdır. Vidadi İskəndərlini İlham Əliyev öldürüb. FSB-nin əlindən öldürüb, kriminal aləmin əlindən öldürüb. Məhəmməd Mirzəliyə məsələn, bıçaqlayanlar kriminal aləminin üzvləri idi. Yəqin ki, buradan da bir məntiq işə düşür ki, yəqin ki, burada kriminal aləmin üzvləri olubdur. Pul ver, deyir, verə basınıb basanasının məsələsi. Pul elə bir şeydir ki, insanın şəxsiyyətini, şərəfini, namusunu, qeyrətini, hər şeyə əlindən alır pul. Şərəfli insanlara qarşı hələ, tez. Bəyəni paylaşın. Vidadi İskəndərlin ondan şərəfsizdir. Vidadi Azərbaycanın şəhididir, milli qəhrəmanıdır, xalq yolunda. Bu bandit quldur rejimə qarşı savaşaraq şəhid olub. Allah rəhmət eləsin.